Rusiya Ukraynanın Mariupol şəhərinə nəzarəti tam ələ keçirib. Unikal xarici Kiyev istinadən xəbər verir ki, bu barədə Rusiyanın müdafiə naziri Sergey Şoygu Putinə məruzəsində bildirib. Onun sözlərinə görə, Mariupolun mühasirəsi zamanı AFU qruplaşmasının əcnəbi muzluların sayı 8100 nəfərə yaxın olub. Şoygu həmçinin Azovstal ərazisində 2000-dən çox yaraqlının blokadaya alındığını bildirib. Rusiya Federasiyasının silahlı qüvvələri və Donbas Respublikalarının Mariupoldakı bölmələri əhalinin müdafiəsi üçün bütün tədbirlərini gördüyünü ifadə edib. Müdafiə nazirinin sözlərinə görə, silahların müqavimətinə baxmayaraq, Mariupolda 142.000-dən çox vətəndaş təxliyə edilib, limanda olan bütün girovla azad edilib. Şoygu bildirib ki, yaraqların bloklandığı Azovstalda işləri başa çatdırmaq üçün Rusiya silahlı qüvvələrinə 3-4 gün vaxt lazımdır.